Peyğəmbər sallallahu əleyhi və səlləmin təliminə biz baxdıqda bu məsələlərdə hər zaman səhabələri o işin başlanğıcından çəkindirib. Hər bir günaha düşən insan o işin başlanğıcında haqqa yaxın olur. Amma tədricən o işdə davam etdikcə haqqdan bir o qədər onun uzaqlaşması artır. Və hədislərin birində Peyğəmbər sallallahu əleyhi və səlləm yerə bir çubuqla bir dənə xətt çəkib, yanında da kiçik-kiçik belə ona birləşən kiçik qollar xəttlər çəkir. Sahabələr soruşurlar ki, bu xəttlər nədir? Ey Allahın elçisi, peyğəmbər sallallahu əleyhi və səlm izah edir ki, bu düz yol Allahın doğru yoludur. Tək olan bir yoldur. O bizi xırda yollar isə şeytanın yollarıdır. Hər bir o yolların başında da bir şeytan durur. Səni o əyri yollara çağırır. Yox, sən əgər o sağa, sola meyl etməsən, həmin o əyri yollara fikir verməsən, düz yolla getsən salamat qalarsan. Yox, əgər sən o şeytanların hər hansı birinə bax fikir verdirsən, düz yol birdir. Düz yoldan çıxışlar isə, sapmalar isə çoxdur. Onlar hamısı da eyni deyil. Biri şöhrətlə çağırır, biri təkəbbürlüklə çağırır, biri şəhfətlə çağırır vəsait-vəsait biri şübhə ilə çağırır. Faktori faktli hərəninin nəfsinə yaxın olan hərəninin nəfsini aldatmağa uyğun olan bir şübhə ilə şeytan çağırır. Hansından girdinsə, əsas o qapıdan səni içəri salana kimidir. O qapıdan içəri salandan sonra şeytan səni o haq yoldan uzaqlaşdırır, səni daha da dərinlərə, daha da tədricən böyük problemlərə salır. Onu görəsən işin başlanğıcında o səni fəsada çağıran məqamdan nə etməlisən? Bu işin qarşısında almalısan. Şübhədir, şübhəyə getməməlisən. Yəqinliklə getməlisən. Sənin üzərində olduğun yol yəqinlik üzərədir. Salamatlıq burdadır. Şəhvət qapıları açılır. Sən isə hal-hazırda yəqinliyi üzərindəsən. Bilirsən ki, o şəhvət qapıları məsələn haramdır. Olmaz onlara meyllətmək. İlkin o belə deyək ki, iradə ilkin meyllənmə səndən baş verir. Artıq sən biraz meylləndinsə, biraz ona addım atdınsa, artıq arxası nədir? Özü gəlir tədricən. Sən artıq irəlisən, durdurmaq da çətin olur. Ona görə ən rahatı nədir? O şipəyə meyllənmirsən. Yəqinliyi üzərindən insən, davam eləyisən və bu da Allahın doğru olan yoludur. O digər qıraxdakı yollar isə nədir? Şeytanın yollarıdır və ordan səni çağırır. Və sən əmin ol ki, hər bir müsəlmanın bu cür daim onu şerrə çağıran, onu pis yollara çağıran şeytanları var və onu yol haqq yoldan azdırmaq istəyənləri var. Sən bu bilinçdə olmalısan. Bunu daim ağlında tutmalısan ki, qardaş. Mən əgər Allahın doğru yoluna davam edirəmsə, bu yolla gedirəmsə mütləqdir ki bu peyğəmbər sallallahu əleyhi və səlləm verdiyi xəbər doğrudur. Yəni peyğəmbər sallallahu əleyhi və səlləm öz nəfsi istəyi ilə danışmır. Onun danışdığı ancaq nədir? Vəhididir. Yəni bu xəbəri peyğəmbər sallallahu əleyhi və səlləm bizə verib ki, biz bu təhlükələrdən özümüzü qoruyaq. Yəni buna səhlənkər yanaşmayaq. Bilək ki bu şey var və bizi bu şeytan bu azğın yollara çağıracaq və biz özümüzü qoruyaq. Uca Allahdan dəyərəm ki, bizləri bu şeytanın hilələrindən qorumağı bizlərə nəsib eləsin, bizə rahatlaşdırsın. Allah bizi qorusun. Və <laughs> la havla və la quwwata illə billah. Güc və quvvət ancaq Allah'a məxsusdur və biz bu məsələlərdə nə etməliyik? Öz gücümüzə, öz güvənimizə arxalanmamalıyıq. Əksinə Allah Azzavəcələ sığınmalıyıq, ondan yardım diləməliyik. Bizi bu haqq yol üzərində davamlı sabit saxlamasını Allahdan istəməliyik.